kasıbçılığım çok ağır vəziyyətdə olduğuna görə dedim ki, bu yaşımda ən ağır əziyyətli iş olursa olsun kiməsə əl açıb dilənməyim. Mən özümü bunun qarşısında bədbəxt sanmış olum. Ve bununla da 56 yaşlı Şəki rayonu Qırxbulaq kənd sakini Sakit Abdullayev Bakıya günə 20 manata fəhləli yetməyə üz tutur. Ama Binəqədi qəsəbəsi Zəngəzur küçəsində aparılan tikintidə çalışan fəhlənin iş həyatı cəmi bir neçə gün çəkir. Sakit Abdullayev deyir ki, adı kimi sakit təbiətli olmasına baxmayaraq, iş vaxtı digər fəhlə onu səbəbsiz yerə təhqir edib. Möhkəm vurub və onlar arasında əsl dava yaşanıb. Sakit Abdullayev dərhal digər fəhlədən şikayət ərizəsi yazıb və tikinti şirkətindən onun sağlamlığına dəyən zərərin ödənilməsini istəyib. Amma bugünədək istəyinə nail ola bilməyib. Məni fürsətdən istifadə edib, ciddi şəkildə, zorakı formasında mədi şəkil balası, qum daşı, köğürüldüm. Dinbəs, mən nə zarafat edim, bunu zarafat kimi sandım. Bir 15-20 dəqiqə keçmişdi, şəkil balası sayına da öyle, qum daşı, palçıqdan ötürü. Dedim, sən görmürsən ki, mənim öz ustam var. Güclə çatdıram bu yaşını, daşı qaldıramdan. Bu hərbə zorbalığını, zoraçılığını məni söyüb, şantaj edərək, uşaqlarını, ustalarını, fəhlilərini yandı. Mən söyərək, məni vurub, pis günə qoyub, mən də bölməyə də getmişəm, Binəqədi rayon 4-cü polis bölməsinə. Baxılmayıb. Bundan əlavə Sakit Abdullayev onu da iddia edir ki, fəhləli etdiyi zaman o tikinti işlərinin düzgün aparılmadığının və gələcəkdə insanların həyatı üçün təhlükə yarada biləcəyinin şahidi olub. Hətta iddia etdiyi faktı telefonun kamerasına çəkib. Bugün isə fəhlənin istədiyi həm də odur ki, qüsurlarla aparılan tikinti işləri dayandırılsın. Tikintinin 5 mərtəbə tikintidir, pad bağlı ilə bir yerdə. Bu öründə də bir lişli tikinti tikirlər, yəni yaxşı altın mağazan olacaq. Mən də orada gördüm, amma onu mən işləməmişim 2 gün, 3 gün qabağa. Dedilər ki, bura beton töksünədə yatıb. Baxdım, and olsun Allah, burada insan yaşamağa qorxuldu. Mən açıqsam, mən əgər dilimlə yalan danışırsa, mən dilimlə asılmağa razıyam. Çünki məni xalq eşidir, millət eşidir. Dilimlə asılmağa razıyam. Qol qoyuram ölümümə, güllələnməyimə. 10-15 tane nasıl yatıb, rica edirlər də, nədir, bloklar. Yatıb, bunu da nə artırlar ki, 2000 manat, bunu da işmişəm ustalardan fəhlələr. 2000 manat tez bazarına xərç qoyub ki, durbalarla, yoğun durbalarla, subarkayla, 80 ton betonu qaldırası, bomba havası ilə qaldırıb, altına turba dayağı qoyub, 2000 manat xərç edib. Ki, haradansa cavab görəb. Axı, burada sən bu elmanı, sən əgər balığı əziz tutursan, kimsə balası, kimsə atası, anası, sən niyə millətin nəyinlə, ölümü ilə narırsan? Sən dedi, niyə bunu örtbasından edirsən? Özü telefonda da kəsmişəm. Məsələ ilə bağlı sözü gedən ünvana üz tutduq. Binəqədi qəsəbəsi Zəngəzur küçəsində inşa edilən 4 mərtəbəli binanın tikinti işlərini demək olar ki, bitmək üzrə olduğunun şahidi olduq. Amma bizə tikinti gedən əraziyə daxil olmağa icazə vermədilər. Tikinti şirkətinin sahibi isə Sakit Abdullayevin iddialarının əsassız olduğunu, aparılan tikinti işlərinin şəhər salma norma və qaydalarının tələblərinə uyğun olaraq həyata keçirildiyini, bununla bağlı bütün sənədlərin düzgün olduğunu bildirdi. Həmçinin əlavə etdi ki, ehtiyac olarsa indən belə də aidiyyəti qurumlar tikinti işlərinin necə aparılması ilə bağlı yoxlama keçirə bilərlər. Fəhlənin sağlamlığına dəyən zərərin ödənilməsi ilə bağlı məsələyə gəlincə isə şirkət təzminatı dərhal ödəməyə hazır olduğunu bildirib. Amma Sakit Abdullayev ona təklif olunan məbləğlə razılaşmayıb və sahibkarı şantaj edib. Bu insan şikayətçi Sakit mənim. Bizdən şikayət edir və rüşvət təklif edir bizə ki, 1000 manat bizə pul verin, mənə pul verin, mən çəkilim şikayətimi geri götürüm. Biz də rüşvət vermirik. Heç bir problemimiz də yoxdur. Bu insan istədiyi orqana şikayətini yazır. Bizim heç bir aidiyyatımız yoxdur bu şikayətlərə. Tikintidə hadisə olub, yəni aralarında söz-söhbət olub, nə dava olmayıb, izahat da yazıb bölmədə, izahat da verib, şikayətini də yazıb, hər bir şeyini eləyib. Tələbi budur Sakit müəllimin ki, orada 2 dənə fəhlə var, 2 dənə fəhlə işdən çıxarılsın, mən işə qəbul olum və mənə 1000 manat pul verin, 1000 manatı sonra 400 manatını çıxır oradan, deyir 600 manat pul verin. Biz də ona təklif elədik ki, sizə nə qədər xərc çəkmişsiniz?
xəstələnmirsən, ağrıyırsan, bir insan kimi, bir yardım kimi, bir kömək kimi ki, gəl sənə, hörmətliyə, get müalicə al özünə, get psixoloji, sən problemin var, get psixoloji özünə müalicə elətdir. Binaya aid heç bir söz ola bilməz. Binadan da şikayət eləmişəm. Dövlət qurumları var, hər bir şey tam qaydasındadır. Sənədlərimiz də hər bir şey qaydasındadır. Tez badar. Heç bir də problemimiz yoxdur. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütləvi informasiya vasitələri və ictimaiyyətlə əlaqələr şöbəsindən isə bildirdilər ki, bu məsələ ilə bağlı hazırda Binəqədi rayon polis idarəsinin 4 saylı polis şöbəsində təhqiqat araşdırmaları aparılır və bunun nəticəsi bəlli olduqdan sonra zərər çəkmişə məlumat veriləcək.